Bakıda ikinci Milli MUN BMT modeli üzrə milli konferans keçirilib. Konferansda 20-dən çox universitet, akademiya və digər təhsil müəssisələrini təmsil edən 250 tələbə gənc diplomat qismində iştirak edib. Çıxışçılar bildiriblər ki, BMT modeli gənclərə diplomatiya və əməkdaşlıq dünyasını təsvir edən BMT Baş Assambleyası, BMT Təhlükəsizlik Şurası və digər BMT qurumlarının real həyat simulyasiyasıdır. Bu modeldə gənclər təşkilatın gündəliyindəki cari məsələlər üzrə müzakirələr aparır, seçilən mövzu üzrə mövcud problemləri həll etmək üçün tərəfdaşlar və rəqiblərlə danışıqlar aparır, eləcə də qətnamə qəbul etməyə çalışırlar. Çıxışlardan sonra mərasimdə Myanmardakı vəziyyət, kripto məzənlərinin statusu, perspektivlər və risklər, eləcə də iqlim dəyişikliyinin insan sağlamlığına təsiri mövzularında müzakirələr aparılıb. Konferans 3 gün davam edəcək və müxtəlif kateqoriyalar üzrə qaliblərə sertifikat və hədiyyələr təqdim olunacaq. Son bir neçə ildə Azərbaycanda MUN hərəkatı, yəni BMT model hərəkatı çox geniş vüsət alıb. Artıq 2013-cü ildən başlayaraq Azərbaycanda bir sıra konferanslar, yay düşərgələri təşkil edilib. Bir sıra ali təhsil ocaqlarında BMT modeli klubları fəaliyyətə başlayıb və hal-hazırda icrada olan Azərbaycan gəncliyi 2017-21-ci illərdə dövlət proqramı çərçivəsində də sözsüz olaraq BMT model hərəkatının inkişaf etdirilməsi öz əksini tapıb.